Paytaxtdakı dövlətə məxsus uşaq bağçalarında narazılıqlar yenə artıb. Valideynlərin ən çox narazılığına səbəb olan məsələlərdən biri də uşaq bağçalarında aylıq ödənişin tələb olunmasıdır. Bəzi valideynlər deyirlər ki, ayın əvvəli bağçalarda aylıq ödəniş toplanılır. Bəs görəsən, həqiqətən də valideynlər hər ay dövlətə məxsus bağçalara pul ödəməlidirlərmi? Məsələyə aydınlıq gətirmək üçün təhsil eksperti Elçin Əfəndi ilə əlaqə saxladıq. Ekspert dövlət bağçalarında aylıq ödənişin nəzərdə tutulmadığını bildirərək deyib ki, dövlət bağçalarında valideynlərdən ödənişin alınması qeyri-qanunidir. Əgər belə bir hal varsa, valideynlər zəhmət olmasa Elm və Təhsil Nazirliyinin qaynar xəttinə, yəni 146 nömrəsinə zəng vurub, hansı dövlət bağçasıdırsa onunla bağlı məlumat versinlər. Hər hansı bir bağçada olan müəyyən deyək istifadə olunan hansı ki ləvazimatlar var, onlara sıradan çıxarılarsa, o zaman təbii ki bu bağça müdiri tərəfindən valideynə bildirilə bilər, alınıb yerinə qoyula bilər və s. Yoxsa qeyri-qanuni formada valideynlərdən hər hansı ödənişin yığılması birbaşa qanun pozuntusudur və bununla bağlı da aidiyyəti üzrə məlumat vermələri vacibdir. Hətta Təhsil və Təhsil Nazirliyi eyni zamanda 102 qaynar xəttinə də, yəni Daxili İşlər Nazirliyinə də məlumat versələr daha məqsədli uyğun olar. Bunu da xatırladaq ki, bir neçə il öncəyə qədər məktəbə qədər təhsil müəssisələrinə qəbulla bağlı müəyyən şikayətlər daxil olurdu. Belə ki, uşaqların bağçalara qəbulunda problemlər var idi. Valideynlər müraciət edəndə yer yoxdu deyilirdi. Ancaq pul verən kimi uşaq bağçaya qəbul olunurdu. Son illərdə isə qəbulun elektron qaydada həyata keçirilməsi ilə şəffaflıq təmin edilib. Ümid edirik ki, bağçalarda valideynlərdən qeyri-qanuni yolla tələb olunan ödənişlərin də qarşısı alınar. Nurlan Əhmədova, Zərin Tacmayız qızı, Heydər Həsənli, Missiya TV.